Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, vətən verilişimizdə biz artıq müstəqilliyə doğru aparan 20 yanvar gecəsindən və həmin dövrdə Heydər Əliyevin Azərbaycanın faktiki olaraq Moskvada yerləşən daimi nümayəndəliyinə gedərək Sovet dövlətinə öz kəskin etirazını bildirməsindən danışdıq və söhbətimizin sonunda da Heydər Əliyevin 1990-cı ilin yay aylarında Bakıya qayıtması, ona suiqəst planının hətta təşkil edilməsi məsələlərini qeyd etdiniz və Heydər Əliyev Bakıya gəlir, amma çox təəssüf ki, həmin dövrün müəyyən qüvvələri onun Naxçıvana getməsinə səbəb olurlar və Heydər Əliyev Naxçıvana üz tutur, doğma Naxçıvana üz tutur və Naxçıvan onu öz yetirməsini, öz oğlunu böyük, necə deyərlər, həvəslə, ruh yüksəkliyi ilə və sevgi ilə qarşılayır. Naxçıvan ona qucağını açır. 90-cı ilin yay aylarından sonra nələr baş verdi? Və nəzərə alaq ki, artıq Azərbaycanda da dövlət müstəqilinin bərpası uğrunda işlər gedirdi, prezident vəzifəsi təsis olunmuşdu. Belə bir vəziyyətdə həmin dövrü necə izah eləyərdik? Heydər Əliyev getdi bizim balaca, böyük vətəndən ayrı düşən, mühasirə vəziyyətində olan, ermənilər tərəfindən atəşə tutulan, işğal olmaq təhlükəsində olan kiçik Naxçıvanda bu böyük tarixi şəxsiyyət nələr elədi və burada Azərbaycanda, böyük Azərbaycanda nələr baş verdi? Mən istəyirəm bu paraleli biz xalqımıza çatdıraq. Başqa arasında bir paralel aparaq. Bəli, paralel aparaq. Yəni, qoy xalqımıza aydın olsun. İndi burada qalmasına yol verilməyən Heydər Əliyev, Qarbaşovu tənqid edən Heydər Əliyev, Moskvadan salamat vətəninə qayıdan Heydər Əliyev şübhəsiz ürəyindən keçirdi ki, vətənin səfərbərliyinə kömək edəcək. Məsləhəti ilə, ondan sonra bütün tarixi təcrübəsi ilə. Amma getdi kiçik Naxçıvanda nələr elədi. Və bu artıq tarixin faktı, bu inkar olunmaz faktdır, təkzib olunmaz faktdır. Naxçıvanda Heydər Əliyev əvvəla öz arzuluğunu, prinsipallığını göstərdi. Göstərdi kiçik Naxçıvanda böyük Azərbaycanın, gələcək Azərbaycanın, bugünkü Azərbaycanın quruculuğuna başladı. Yeni Azərbaycanın quruculuğuna başladı. İslahatlar keçirdi. Naxçıvanın adına Sovet sosialist sözlərini çıxartdı. Azərbaycanın bayrağını qaldırdı. Bəli, bunu çıxartdı. Məclisin adını dəyişdirdi, qoydu Ali Məclis. Azərbaycan Xalq Cümhuriyyətinin, bizim müstəqil dövlətimizin bayrağı Naxçıvanda qaldırıldı. Yəni, o sadə məsələ deyil. O bir dövlət səviyyəsində, Naxçıvan Muxtar Respublikası, o səviyyədə qaldırıldı. Naxçıvanı Heydər Əliyev gedəndə Naxçıvanın vəziyyəti o qədər yaxşı deyildi. Ermənilərin planındaydı Naxçıvan istiqamətində. Ermənilər indi o ermənilərin o quzğunları indi peşmançılı çəkirlər ki, niyə Naxçıvanın işğalından başlamadılar. Heydər Əliyevin ən böyük dövlət xadimi, diplomat kimi çox böyük xidməti oldu ki, oran Naxçıvana çatan kimi bu təhlükəni gördüyünə görə Heydər Əliyev deməli Qars müqaviləsi və Moskva müqaviləsini gündəmə gətirdi. Clintona bildirdi, dünya ölkələrinə bildirdi ki, yəni Naxçıvana toxunmaq olmaz. Naxçıvanın səlahiyyəti, muxtariyyəti, Naxçıvanın təminatı var və o Azərbaycanın tərkibində olmalıdır. Yəni, bura toxuna bilməz ermənilər. Bu, böyük məsələdir. Clintonun əlaqə saxladı. Amerika Birləşmiş Ştatlarını məsələnin içərisində daxil elədi. Amerikanın səfiri ilə görüşdü. Türkiyə ilə geniş əlaqələr yaratdı. İran ilə geniş əlaqələr yaratdı. Yəni, bütün bunların hamısı Heydər Əliyevin kim olduğunu göstərir və Naxçıvanda artıq yeni Azərbaycanın qurulmasına başlandı. Bütün sahələrin hamısında başlandı. Və Heydər Əliyev olan münasibət isə onun Naxçıvan dövrü fəaliyyətində çox aydın göründü. Təkcə o Moskvadan gəlində buradakı onu müəyyən qüvvələr onu burada qalmasına imkan vermədilər. Amma sonra cəbhə dövründə də, indi gəlin o da, ya bunun cavabı nədən ibarət olun? Necə olmalıdır bunun cavabı? Heydər Əliyev oradan gəldi və getdi Naxçıvana. İndi tutaq ki, o biri qüvvələr, onun yetirdiyi adamlar, Vəzirov, ondan sonraki qüvvələr, onlar qiymətləndirə bilməzdilər. Heydər Əliyev də onların hər birinə kömək eləmişdi, çörək vermişdi. Amma bəs xalq cəbhəsi, hakimiyyətə gəlində Heydər Əliyevin münasibəti dəyişməməli idi mi? Ondan istifadə olunmamalı idi mi? Bax, budur tarixin əsas faktlarının. Ən rüsvayışı fakt, mən bunu hesab eləyirəm. Hesab eləyirəm ona görə ki, xalq cəbhəsi deyilən, xalq hakimiyyəti deyilən hakimiyyət Heydər Əliyev kimi dahi şəxsiyyətdən istifadə eləməli idi. Onu dərhal Bakıya dəvət eləməli idi, onun məsləhətləri dinlənilməli idi
Vəzifə kürsüsündə özü həməşə deyir ki, mənim heç fikrim yox idi. Əyləşmək istəməzdi. İstəmədiyi halda da onun məsləhətlərinə, onun dövlət dərəcəsi təcrübəsini istifadə edir. Dəvət eləmədilər. Amma dəvət eləmək bir yana dursun, xalq cəbhəsi biz ondan danışacaq. Hakimiyyətə gəlindən sonra orada Heydər Əliyevi Naxçıvanda hakimiyyətdən salmaqdan ötürü yerli xalq cəbhəsinin silahlı dəstələrinə göstəriş verildi və başladılar Heydər Əliyevi orada Naxçıvanda hakimiyyətdən devirməyə. Yəni bu açıq rüsvayçılıq faktıdır. Burada biz cavabı xalqa, millətə nə cavab verək? O biri Azərbaycan rəhbərləri tutaq ki, hərəsi bir nəyə görəsə bunu qəbulləmədi, imkan vermədi. Bəs xalq cəbhəsi nə üçün istifadə eləmədi bu tarix şəxsiyyətin təcrübəsindən? İstifadə etmədin, amma nə üçün onu hakimiyyətdən devirmək istəyirsən? Naxçıvan cəmaatı onu Ali Məclisə sədr seçildi, bu qədər xidmətləri oldu Naxçıvanda. Bəs bu xidmətlərin müqabilində əgər xalq cəbhəsindən söhbət gedirsə, xalq üçün atılan addımlardır da bu addımlar. Bayrağın qaldırılması, torpaq məsələsi, bütün bunlar dünya azərbaycanlılarının həmrəyliyi günü. Görün, nə vaxa saldı dekabrın 31-nə. Buna dahi düşüncə lazımdır. Yəni, Azərbaycan xalqı, 60 milyonluq dünya azərbaycanlıları, siz yeni illik keçirmək ərəfəsində hələ bir özünün həmrəlik bayramını keçir. Gör, bu nə deməkdir? Yəni, mən sizə deyim ki, Kamran, mənim sizlə bu söhbətim eyni zamanda şəxsi müşahidələrimə əsaslanır. Mən Naxçıvanda, deməli, oktyabr ayının 24-də Heydər Əliyevi devirməkdən ötürü silahlı hücum oldu Ali Məclisə və 25-də də məclis qərar qəbul etdi ki, bunların tək silah olması ilə əlaqədar komissiya yaradıldı. 24-ü oktyabr və o günlərdə, noyabrın ilk günlərində Naxçıvan Dövlət Universitetinin yubileyi keçirilməli idi. Və Naxçıvan Dövlət Universitetinin yubileyi noyabrın 12-sində keçirilməli idi. Siz təsəvvür edin ki, Azərbaycandan heç bir ziyalı kimə müraciət elədilərsə, cəbhə orada çevriliş elədiyi üçün bütün o təyyarə meydanına şüballar tökülmüşdü. Mən şahidiyəm bunların. Heç kəs getmədi. Təhsil Nazirinin birinci mavini qaldı ortalıqda. İndi mən kənarda olan adamam, məndə istifa gözləyir universitetdə, dekanlıqdan çıxartmaq üçün əlləşirlər. Mənə birdən zəng elədi ki, heç kəs getmir, Naxçıvan Universitetinin yubileyi, dedim, mən gedirəm. Və biz getdik, təyyarə meydanına düşəndən sonra mən o beton şüballarını təyyarə meydanında görəndə belə əridim. Necə ola bilərsən özümün dahi oğlunu burada yer vermə, qayıdıb getsin doğma doğulduğu yerə, orada da bu qədər millət üçün faydalı işlər görsün, sən də ona gətirib təyyarə meydanını. Təyyarə meydanı tamam hərəkətsiz qalmış, şüballar tökülmüşdü. Mən düşəndə həməşə ironiyayla, istehsayla bunu deyirəm. Elə bil ki, təyyərdən düşən adamları o 26-la kimi düzmüşlər sıraya. Və məsələn, bizə nə qədər təyyərənin içində təhqir, orada təhqirsiz, bunun yanına niyə gedirsiniz? Ay balam, onun yanına getmək qadağan deyil, ikincisi də dünyanın dahi şəxsiyyətidir. Universitetin yubileyi keçirilir. Yəni, bunların hamısı Azərbaycan tarixində qalır. Bunlar tarixi faktlardır. Yaqub əm, siz qeyd elədiniz, demək, Bakı ilə Naxçıvan arasında paralellər. Evet. Amma Bakıda da müəyyən proseslər getdi. 1991-ci ilin 18 oktyabrında Azərbaycanın dövlət müstəqilliyinin bərpası aktı qəbul olundu. Ondan da bir ay öncə, artıq avqust ayında, 91-ci ilin avqust ayında Azərbaycanın dövlət müstəqilliyinin bərpası haqqında layihə var idi. Və akt isə 18 oktyabrda qəbul olundu və Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətinin varisi elan olundu. İndi bu varislik məsələsini gəlin bu paralellərin kontekstində danışaq və davam edək. Deməli, Azərbaycan dövlət müstəqilliyi haqqında konstitusiya aktı, bizim müstəqillik günümüz oktyabrın 18-i tariximizin çox nadir hadisəsidir. Və mən o sənəddə xüsusi əhəmiyyət verirəm Azərbaycan Respublikasının Azərbaycan Xalq Cümhuriyyətinin varisi elan olunması. Bu bizim dövlətçilik tariximizdə bu cümhuriyyət, o cümhuriyyətin varisi elan olunması bizim tarixdə o zaman atılan ən uğurlu addımlardan biridir. Bəli, bu inkar olunmaz bir faktdır. Amma mən eyni zamanda paralelləri aparmaq niyyətindəyəm Azərbaycan Xalq Cümhuriyyəti ilə və sonraki bu bizim Azərbaycan Respublikasının elan edən qüvvə. Əvvəla o bizim müstəqilliyimizin elan olması Azərbaycanın o zamanki Milli Məclisində çox çətin proseslərdən keçdi. Və şimala bağlı
Rusya pərəst qüvvələr bütün canlarını qoydular ki, o sənəd qəbul olunmasın. Bu tarixdir. Bunu bizim deyib deməyəcəyimiz... Əlihinə səs verən deputatlar var idi. Bəli, o deputatlar idi ki, Naxçıvanda Ali Məclisin sədri Heydər Əliyev eyni zamanda bizim burada Bakıda Milli Məclisin sədr mavidir. Belə bir statusu yaranmışdı. Bəli, və dəfələrlə Heydər Əliyev bura gəldi, dönməz mövqeyini nümayiş elətdirdi. Biz heç cür güzəşdə getməməliyik, Azərbaycan müstəqil olmalıdır. Yəni o zaman Heydər Əliyev danışanda biz oturub kürsülərdə ayaqlarını, təpiklərini yerə döyən adamları da tanıyırıq. Onları da televizə ekranlarından xalq da tanıyır onları. Yəni o çətin Heydər Əliyevə olmazın hörmətsizliklər edildi. Yəni belə dahi şəxsiyyətə bu cür münasibət bizim məclisdə oldu. Yəni bunlar bir tarixi həqiqətdir. Amma bizim üçün rüsvayçılıq doğuran tarixi həqiqət ondan ibarətdir ki, Naxçıvanda müstəqil Azərbaycanı Heydər Əliyev qururdu, yeni Azərbaycanı qururdu. Burada isə başqa proseslər gedirdi. Bizim Mərkəzi Komitənin binasında, Heydər Əliyevin tikdirdiyi binada, indiki Prezident Aparatının binasında isə vuruşma idi hakimiyyətə, Moskvaya yarınmaq, hakimiyyəti ələ keçirmək. Bu gedirdi. Bəs o Azərbaycan tarixinin rüsvayçılıq faktı deyilmi? Martda, 91-ci ilin martında SSR-nin saxlanılması ilə əlaqədar referendum keçirildi burada. O referendum, o bayaq sizin dediyiniz müstəqillik haqqında konstitusiya aktı ilə uyğundurmu? Sən müstəqilliyi elan edibsən, Azərbaycan Xalq Cümhuriyyətinin varisi elan edirsən özünü və bu yəndən də SSR-nin saxlanılması ilə əlaqədar referendum keçirilsən. Eyni ildə baş verir. Mart ayında referendum keçirilir, artıq oktyabr ayında Azərbaycan dövlət müstəqilliyinin aktını qəbul edir. Bu nə deməkdir? Yəni, buradakı qüvvələrin arasındakı münasibəti mən bildirmək istəyirəm. Bu dəhşətli bir paradoksdur. Yəni, qüvvələr fəaliyyət göstərirdilər. Yəni, bu baxımdan mən yenə də Naxçıvana qayıtmaq istəyirəm. SSR-in saxlanılması haqqındakı referendumu Böyük Azərbaycan keçirdi, amma Balaca Naxçıvanda Heydər Əliyevin sayəsində Naxçıvan cəmaatı onu keçirmədi. Bax, dövlət idarəçiliyi budur. Kiçik Naxçıvanda böyük prinsiplər yeridilir. Müstəqillik qorunur və Azərbaycanın gələcək taleyi orada, quruculuq, yeni Azərbaycanın quruculuğu orada gedir. Yəni, mən bunu ona görə xüsusi vurğuluyuram ki, Heydər Əliyevə olan hörmətsizliklər, o hörmətsizliyi eləyənlər başa düşməlidirlər ki, onu sən qırmızı general adlandırmaqla, cürbəcür adlarla, istisalarla, amma fakt necə oldu? Fakt oldu ki, o Balaca Naxçıvanda SSR-nin müstəqil tərkibində Azərbaycanın qalması referendumu keçirilməsinə imkan vermədi. Burada isə o keçirildi. Yəni, budur tarixin, reallığı bundan ibarətdir. Heydər Əliyevin dahiliyi bundan ibarətdir. Ona görə də bu, indi mən elə məsələlər var ki, paralellər keçirilməlidir. Bunsuz olmaz. Biz indi, deyək ki, mayın 15-də Azərbaycanda dövlət çevriliş oldu. Hərbi çevriliş oldu. 1992-ci ilə mən üzr istəyirəm. Əslində, bu mayın 15-də aparan bir yol var idi. Yəni, 26 fevral Xocalı soyqırımının baş verməsi və o dövrdə müəyyən qüvvələrin əslində burada bu soyqırımın baş verməsində maraqlı olması məsələsi gündəmdə idi. Daha sonra mart ayında Ayaz Müsəlibovun öz vəzifəsindən istifa verməsi və yenidən qanuni hakimiyyətə qayıtması artıq bu qüvvələri qıcıqlandırdı. Kəmran, o məsələdə mən istəyirəm, bir məsələni biz qabartmalıyıq. Bunu bizim millətimiz bilməlidir. Az, çox, sivilizasiya keçmiş ölkələrin heç birisində ən ağır məqamlarda ordu xalqın işinə, inqilabi işlərə, dövlətin işlərinə qarışmır. Yəni, burada hakimiyyət məsələsinə qarışmır. Ən ağır proses ondan ibarətdir. Bizim Qarabağla bağlı faciələrimizin, Dağlıq Qarabağ deyilən ərazinin bağlı faciələrimizin kökündə bu dayanır. Buradakı hakimiyyətdə möhkəlməyə çalışan qüvvələr, hakimiyyətdə möhkəlməyə çalışan qüvvələr də oradan istifadə edir. Hakimiyyətə gəlmək istəyən qüvvələr də oradan istifadə eləməyə istəyir. Surət Hüseynov da bir ordu bir hissəsinə bir rəhbərliyə eləyir. O da öz ambisiyalarını yerinə yetirməkdən ötürü oradan istifadə eləyir. Cəbhə qalıb düşmənin üzrünü açıq. Bakırın küçələrində bizim Qarabağda vuruşmalı olan zirəhli tanklarımız TNK buradadır. Yəni, əskərlərimiz buradadır. Bu, Azərbaycan tarixinin ən faciəli faktlarının biridir. Yəni, müharibə vəziyyətindəsən, torpaqların tutulur,
sen bayağı dediğin kimi dalbadal Xocalı, bütün o bizim Qarabağdakı tek Xocalı yok, bütün qara kənddə, o yerlerdeki soyqırımların hamısının belası bizim işimizden başladı. Ordu oradan çekildi. Mən onların... İndi xəyanət baş verdi də əslində. Bəli. Və gətirdi cəbhə, düşmənin üzünə cəbhə açıldı. Bunlar da burada hakimiyyətə. Sən torpağın əldən geldiğinden sonra mən başa düşə bilmirəm. Sənin o hakimiyyət, o kreslo nəyinə lazımdır? Yəni mən bunu xüsusi vurğulamaq istəyirəm ona görə ki, bizim o zaman rəhbərliyə can atan qüvvələrimiz düşünmürdülər ki, prezident kreslosu xalqa məxsusdur, xalqın iradəsini yerinə yetirməlidir. Millətin iradəsi orada həll olunur. Vətənin taleyinə cavab verir. Prezident kreslosu elə belə bir kürsü deyil ki, sən ondan istifadə eləyəsən. Və o qüvvələr də dövlət çevrilişi etdilər, mayın 15-i. Bəli, və mayın 15-də bu inkar olunmaz faktdır. Həmən qüvvələr mayın 15-də dövlət çevrilişi elədilər ki, nəyin köməyini elədilər? Həmən ordunun köməyini elədilər. O atışmalar, o avtomat oşiletleri, məclisin binasını tutulmağı, bunlar hamısı tarixdə qalan faktlardır. Yəni tarixi reallıq təsbit olundu ki, bu bizim tariximizin bir rüsvayçılıq faktıdır. Eğer söhbət demokratiyadan gedirsə, demokratik yolla hakimiyyətə gəlməkdən gedirsə, burada küçə üsullarından əl çəkilməlidir. Tankdan, toftan, tüfəkdən istifadə edilməlidir. Sivil yollardan istifadə olunmalıdır. Amma bizim cəbhəçilər onu eləmədilər. Və birbaşa hakimiyyəti, dövlət çevrilişi eləyərək hakimiyyəti ələ keçirilir. Bu hərbi çevrilişidir. Bunun başqa bir adı yoxdur. Yəni bu, Azərbaycan tarixində qalan ciddi rüsvayçılıq faktlarından biridir. 92-ci ilin mayın 15-də dövlət çevrilişi baş verir və 92-ci ilin İyun ayının 7-sində keçirilən prezident seçkilərindən sonra ölkədə artıq bu qüvvələrin hakimiyyəti möhkəmlənir. 92-ci ildə paralel olaraq artıq siz qeyd etdiyiniz kimi rayonlar işğal olunmağa başlayır. Yəni həmin hadisələr ərəfəsində Şuşa və Laçın işğal olunur. Laçın, bax, bunu istəyirəm dəyərləndirək ki, yəni dövlət çevrilişi işğal faktlarına aydın məsələdə ordu vasitəsilə yol açdı. Amma burada həm də bir xəyanət var idi. Şübhəsiz. Şübhəsiz, mən xəyanətin ən dəhşətli sonundan ibarət idi ki, mən orada bir faktı iyunun 4-də, deməli, Əbülfəz Elçi bəyin hakimiyyətinin son günlərində o bir müşavirə keçirdi və o müşavirədə özü açıq dedi, xəyanətin necə olur? Özü müşavirə dedi ki, burada benzin baha qiymətə tapılmır, amma bizim benzinimiz İrəvanda satılır və İrəvanda ucuz qiymətə satılır. Onlar da Azərbaycan benzindən yanacağını istifadə edib, cəbhədə uğurlar qazanırlar. Xəyanətin nətər? Necə o benzin gedib ora çıxır? Və Əbülfəz Elçi bəy özü elan edirdi ki, talançılıq, rüşvətxorluq baş alıb gedir. Respublikada rüşvət baş getirib gedir, talan gedir. Sovet adamlarına, rəhbərlərinə rəhmət oxuyurlar. Və sizin hamınız buna cavabdəyirsiniz. Əbülfəz Elçi bəy özü deyir. Bu mühafizə orqanlarının barmağıyla göstərir ki, sizin hamınız bu talançılarla əlaqədəsiniz. Yəni, bu cəbhənin, sən dedin bir möhkəmlənmək, möhkəmlənə bilmədilər. Bunun da çox ciddi, biz Azərbaycan Xalq Cümhuriyyəti ilə də o paralellə parmalıyıq. Azərbaycan Xalq Cümhuriyyətinin idarə edən kişilər kimlərdir? Son dərəcə ciddi dövlət dərəcəli təcrübəsi olanlar, görkəmli hüquqşünaslar, ziyalılar. İndi Azərbaycan bizim xalq cəbhəsi o zaman bu hakimiyyəti möhkəmləndirə bilərdi mi? Əsla bilməzdi. Ona görə bilməzdi ki, ən ciddi səhvlərdən biri ondan ibarət oldu ki, Azərbaycan xalq cəbhəsi Azərbaycanın çox görkəmli ziyalılarını, çox görkəmli alimlərini, xalq içində sözü keçən ağsaqqallarını, təcrübəli adamları, bunların idarəçiliyi bilən adamları cəlb eləmədilər, yaxına buraxmadılar. Yəni bu ciddi qüsur. Bunları mən sadə olaraq sizə elə sözlə demirəm. Bu proseslərin içində olduğum üçün deyirəm və indi təsəvvürləyin ki, yaxşı, mən sizin bu verilişdə iştirak edirəm. Mən Azərbaycan bizim ilk ensiklopediyanın baş redaktorunun elmi işlər üzrə müavini idim Rəsul Rzeylə. Və çıxdım, getdim, bu işlər baş tutmadı. Məsələn, o cəbhənin dövründə 6 ay ensiklopediyaçılar işə girmədilər ki, Yaqub Mahmudov qayıdıb gəlib vəzifəsində oturub. 6 ay cəbhə dövründə mənə ensiklopediyaya yaxın buraxmadılar. Uzun məsələ böyüyündən sonra
Əbülfəz Elçi bəyə çatandan sonra demişlər ki, geçsin görək də cəmaat istəyir, geçsin. Getdim, 3 ay ərzində cəmaatın əmək haqqını vermədilər və çıxdım, getdim. Yəni, budur ziyalıya münasibət. Mən tək özümün əlaqədər demirəm. Burada Mustafa evi də var, çox görkəmli bizim ziyalılarımız var. Nə olar, Baxtiyar Vahabzadə də orada gəlib otursun, İsmail Şıxın da öbür tərəf. Yəni, bu ağır məsələdir. Və bu xalqın görkəmli adamları idarəçilikdə iştirak eləməli idi. Onda xalq da bütövlükdə cəbhənin yanında olardı. İnam olardı xalqda. Yaqub əm, təşəkkür edirik. Növbəti verilişimizdə artıq biz 92-93-cü illər hakimiyyətinin başqa səhvlərindən, kadr problemlərindən və hakimiyyət böhranına aparan yollardan danışacağıq. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.